Allah o yaşarsa bizə yar olsun və Allah Müzəffər Ali Başkomandanımız olsun. Allah ona dəyməsin. Amin. Nə qədər ki dövlətimiz etibarı əldədir, hər birimiz tam qarşılan şəkildə rahat dincəlirik, yatırıq, gedirik işimizə, gücümüzə. Hamısı bax o oğlanların timsalında qanı canı bahasına əmələ gələn məsələlər. Allah sənə can sağlığı versin. Allah səni qorusun. Allahumma salli. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfaət etsin. Sağ ol, sağ ol, sağ ol. Sən ata yoxdur, sən buradasan da, sən şəhidin. Qeyd edim ki, Bəriz müəllim Ziraat Hakimiyyətinə Vətən Müharibəsi iştirakçısı. Əsul müəllim bizim Bəriz müəllim deyil. Dediyim kimi, Biləsuvar könüllü və qazilərinə ibarət olan komanda bu gündə şəhidimizin mövlududur. Dərhal gəldik, iştirak etdik, çəkiliş edib, paylaşmaq özümüzə borcudur. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərimizə də şəfa versin. Amin. Gələn ayaqlarınız da var olsun. Yox. Allah köməyiniz olsun. Amin. Sağ, sən də sağ ol. Təkcə bu yox, ümumiyyətlə bütün şəhidlərimizdə sən əziyyət çəksən. Əslində çəkilməli əziyyət şəhidlərin. Borcumuzdur. Qazilərin yolunda qədər əziyyət çəkilsə, o qədər savabdır. Borcumuzdur. Savabı şəhid olaraq üzərimə götürürsən. Mən də öz komandamız adından şəhidimizin atasının qarşısında baş əyirəm. Cəm şəhid ruhları qarşısında baş əyirəm. Bəli, borcumuzda Allah şəhidlərimizi rəhmət eləsin. Bugün şəhid, qazi, veteranlara görə rahat nəfəs aldıq. Hər zamanda diqqət altındadır. Hər zamanda qulluqlarını deyək şəhid valideynlərinin. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Sizlər də var olasınız bugünkü gündə. Yəni nəinki bugün, hər zaman yaddan çıxartmışsınız. Gələn ayaqlarınız var olsun. Var olasın.